Hörmətli müəllimlər, dəyərli şagirdlər və əziz dinləyicilər. Sizi Gələcəyin İşığı FM məktəb radio verilişinin bugünkü xüsusi buraxılışında ürəkdən salamlayıram. Mən məktəbimizin 9B sinif şagirdi Səfərzadə Zəhra. Sizinlə birgə insan sağlamlığı və cəmiyyətin rifahı üçün mühüm əhəmiyyət daşıyan mövzuya həsr olunmuş verilişdə görüşməkdən böyük məmnunluq duyuram. Bugünkü buraxılışımızın mövzusu hər il dekabrın 1-də qeyd olunan Ümumdünya Qidlə Mübarizə günüdür. Bugün həm məlumatlandırma, həm maarifləndirmə, həm də əxlaqi və sosial məsuliyyətlərimizi xatırlatma baxımından xüsusi əhəmiyyət kəsb edir. Verilişimiz boyunca qidsin yaranma səbəbləri, yoluxma yolları, onun qarşısına alınması, eləcə də ictimai dəstək mexanizmləri ilə bağlı geniş məlumat paylaşacağıq. Qids, yəni insan immun çalışmamazlığı virusunun yaratdığı xəstəlik 1980-ci illərin əvvəllərində dünyada geniş yayılmağa başlamış və qısa müddət ərzində qlobal səhiyyə problemi kimi tanınmışdır. Virus ilk dəfə immunitet sisteminin T-limfositlərinə hücum edərək orqanizmin infeksiyalara qarşı müqavimətini zəiflədir və nəticədə yoluxmuş insanın müxtəlif xəstəliklərə həssas olmasına səbəb olur. Bütün dünyada aparılan statistik tədqiqatlar göstərir ki, bu virusun yayılması əsasən qan, cinsi əlaqə və anadan uşağa keçmə yolu ilə baş verir. Beynəlxalq Səhiyyə Təşkilatlarının məlumatlarına görə 2024-cü ilin sonuna kimi dünyada təxminən 39 milyon insan qiddən həyatını itirmişdir. 38 milyon insan isə virus daşıyıcısı olaraq həyatına davam edir. Azərbaycanda isə 2025-ci ilin ilk aylarında rəsmi qeydiyyata alınmış xəstəlik daşıyıcıların sayı 10 mindən çoxdur. Bu rəqəmlər göstərir ki, qidsin yalnız fərdi problem deyil, həm də cəmiyyətin geniş təbəqələrini əhatə edən ictimai sağlamlıq məsələsidir. Qidlə mübarizə yalnız tibbi müdaxilə ilə məhdudlaşmamalıdır. Sosial dəstək və ictimai məlumatlandırmada virusla mübarizənin əvzolunmaz hissəsidir. Yoluxmuş insanlar qarşılaşdırdıqları ayrı-seçkilik və stigma ilə üzləşməməli, onlara həm tibbi, həm də psixoloji dəstək göstərməlidir. Bugün biz radio vasitəsilə şagirdlərimizə, həmyaşıdlarımıza və cəmiyyətə çatdırmaq istəyirəm ki, empatiya və həmrəylik, həmçinin düzgün məlumatlandırma qidlə mübarizədə ən güclü silahlarımızdandır. Qan vasitəsilə yoluxma, infeksiyalı qan məhsullarının istifadəsi, sterilizasiya olunmamış tibbi alətlər və ya iynə vuruşları nəticəsində baş verir. Anabala yolu ilə yoluxma isə hamiləlik, doğum və südvermə zamanı baş verə bilər. Lakin müasir tibbi müdaxilə və profilaktik tədbirlərdə risk əhəmiyyətli dərəcədə azala bilər. Müasir tibb və elmi araşdırmalar göstərir ki, HIV daşıyıcılarının düzgün müalicə ilə uzun və keyfiyyətli həyat yaşaya bilirlər. Antiterrovirus terapiyaları virusun çoxalmasını əhəmiyyətli dərəcədə azaldır və immun sisteminin funksiyalarını qorumağa kömək edir. Bu, həm də cəmiyyətdə virusun yayılmasını önləmək üçün ən təsirli vasitədir. Qeyd etmək lazımdır ki, erkən diaqnostika, müntəzəm tibbi nəzarət və sağlam həyat tərzi qidlə mübarizədə həlledici amillərdir. Məktəbimizdə şagirdlər arasında aparılan maarifləndirmə tədbirləri göstərir ki, gənclər qidlə bağlı düzgün biliklər əldə etdikdə həm sağlamlıqlarını qoruyur, həm də ictimai məsuliyyət hissi ilə hərəkət edirlər. Məsələn, şagirdlərin iştirakı ilə təşkil olunan seminarlar, interaktiv dərslər və sorğular göstərir ki, 95%-dən çox gənc qidsin yoluxma yollarını düzgün bilməkdəndir və qorunma üsullarını tətbiq etməyə hazırdır. Ümumdünya Qidlə Mübarizə günü yalnız statistika və məlumat paylaşmaq günü deyil. Bu, həm də həmrəyliyi, insanlara dəstək göstərmək və ayrı-seçkiliyi aradan qaldırmaq günüdür. Virus daşıyıcısı olan insanlar bizim cəmiyyətimizin tam hüquqlu üzvləridir və onların rifahı, psixoloji və sosial dəstəyi hər birimizin vəzifəsidir. Elmi məlumatlara əsaslanan təhsil, sosial empatiya və sağlam həyat tərzi bizə bu problemin öhdəsindən gəlməkdə ən böyük dəstəkdir. Bugünkü buraxılışımızın sonunda demək istəyirəm ki, hər birimizin məsuliyyəti yalnız öz sağlamlığımızı qorumaqla bitmir. Biz həm yaşıdlarımızı maarifləndirməli, virus daşıyıcılarına qarşı hörmət və empatiya göstərməli, doğru məlumatları paylaşmalıyıq. Qidlə mübarizə həm fərdi, həm ictimai səviyyədə davamlı və məqsədyönlü olmalıdır. Əziz dinləyicilər, verilişimizi diqqətlə dinlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Ümid edirəm ki, bu məlumatlar sizə həm şəxsi, həm də sosial məsuliyyət hissini artırmaqda kömək edəcək. Sağlam və maarifli bir cəmiyyət üçün birgə çalışaq, virusla mübarizədə məlumatlı olmağa və həmrəy olmağa davam edək. Növbəti buraxılışlarda görüşənədək hər birinizi ürəkdən salamlayır, sağlam və xoşbəxt günlər arzulayıram.